İyulun 27-sində narkotiklərin qanunsuz dövriyyəsi ilə bağlı daxil olmuş əməliyyat məlumatı əsasında keçirilən əməliyyat tədbiri zamanı polis əməkdaşlarına müqavimət göstərən şübhəli şəxsi zərərsizləşdirərkən onun üzərində olan qumbaranın partlaması nəticəsində xəsarət alan və ötən gün xəstəxanada vəfat edən Səbail rayon polis idarəsinin cinayət axtarış şöbəsinin əməliyyat müvəkkili polis kapitanı İlçin Səfərov dəfn olunub. Polis əməkdaşı ilə vida mərasimində Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov və Nazir Muavinləri iştirak ediblər. Onun əziz xatirəsi, xidməti fəaliyyəti zamanı fədakarlığı qəlbimizdə əbədi yaşayacaq. Yaxınlarına, doğmalarına Allahdan səbir diləyirik. Allah rəhmət eləsin deyə Daxili İşlər Nazirliyinin yaydığı məlumatda bildirilib.